Yayım sponsoru Sopsan Boyaları. Sizinle danıştığımızı bilirsiniz. Beni boynu almayacaksan öldürürüm. Seni işitirsem öldürürüm. Sizinle danışırsınız. Benim Aydan'a elim de değmiyor. Ama kızı yoldan çıkarttığın bəs deyil, hələ bir inkar da eləyirsən. Bəsdir. Dedim ki, Aydana mənim əlim də dəyməyib. Mən Aydana qarşı o səhvi heç vaxt eləmərəm. Nə demək istəyirsən? İndi demək istəyirsən ki, Aydana... Mənə qızımızın zibili olub da atırsınız mənim üstə. Səsini kəs, alçaqsan, sənin dilini qopardaram, eşidirsən? Dilini qopardaram sənin. Sən kimin dilini qopartmaq istəyirsən, ha? Ata, yaxşı. Bir dəqiqə dayan görüm. Sən kimin dilini qopartmaq istəyirsən? Nə istəyirsən mənim oğlumdan? Oğlunun elədiklərini bilsəydin, sən özün onu öldürərdin. Mənim oğlum heç də eləməyib. Mən səni başa düşürəm. Qızın qəza keçirib. Bunun günahını da mənim oğlumda axtarırsan. Amma mənim oğlumun heç bir günahı yoxdur. Sən bilmirsən sənin oğlun nəyib. Mənim oğlum elədiyi hərəkətlərin arxasında dayanır. Sənin oğlun! Elxan! Sunaxam səni çağır, nə sözün yaxşı hiss eləmir. Dua eləyin ki, qızım oradan salamat çıxsın. Bu nə istəyir? Sən Aydana nə eləmsən ki, sənin yaxanını yapışır? Bəs Elxan elə niyə danışırdı? Aydanın qəzasına sən səbəb olmuşsan? Ata, dedim axı, heç eləməmişəm. Aydan onda bizə ikinci dəfə niyə gəlmişdi? Kənan, bəlkə sən nəsə eləmişsən? Bəlkə nəsə problemləriniz var? De, biz də bilək. Yox, heç bir problem yoxdur. Hə, Aydan gəlmişdi. Amma ciddi bir şey olmadı. Kemal, bizə icazə verdi biz. Hə, Kemal? Əgər ciddi bir şey yoxdursa, Aydan ikinci dəfə bizə gələndə evə niyə girməyib, çıxıb gedib? Bilmirəm, bebe, bilmirəm. Aydanı bilmirsən. Mən Aydanı yaxşı bilirəm. Aydan gəlib, həyətdə sənlə Laləni bir yerdə görüb, inciyib, çıxıb gedib, düzdür? Hə. Mən sənə demişdim, Lalə başımıza bəla olacaq. Demişdim ya, yox. Bir bonsu da halım yoxdur, sən də başlama. İndi bu barədə danışmaq istəmirəm. Qoy Aydan içəridən çıxsın. Hə. Otur, dur, dua elə ki, Aydan içəridən sağ salamat çıxsın. Yoxsa qorxduğumuz başımıza gələcək. Hə.
Aydan necədir, xan? Yaxşıdır. Narahat olma. İndi həkimin yanından gəlirəm. Hələ aparmayıblar əməliyyatı. Sən necəsin? O neynəsə də sənin balan onu kəsib ata bilməz. Ana, Aydan mənə xəyanət elədi. Onu necə bağışlayacağım bilmirəm. Allah başqa dərd verməz. Elə dərdlər var ki. Mənə Aydandan çox Kenanın hərəkəti təsir edir. Mən ona inandım. Mən ona qızıma etibar elədim, amma o... Gedib Kenanla danışdım. Danışmadım, getdim onun yaxşıca dərsini verdim. Bu sənə nə qazandırdı? Aydan sağalıb qalxdı ayağa. İkimiz də yaxşı bilirik ki, Aydan istəməsə, ona heç nəyi məcbur elətdirə bilməzsin. Ana, mən başa düşürəm, Aydan çox sərbəstdir, amma o safdır, təmizdir. O əclaf mənim qızımdan istifadə eləyib. Oğlum, oğlu ilə öldüyə çarə yoxdur. Biz tələm-tələsik toyumuzu eləməliyik. Bu ləkəni ancaq belə yuva bilərik. Səbəbə oldu, yəqin çıxır. Çox narahatım. Çox, çox narahatım. Əgər qızıma bir şey olsa, Kənan üzümə görünməsin. İlxan, mən səni başa düşürəm. Amma onlar gəncdir, biz hər dəqiq onların münasibətlərinə qarışa bilməliyik yaxı. İlgər, sən nə danışırsan? Mənim qızımın oradan sağ salamat çıxıb çıxmayacağını mən elə bilmirəm. Amma sən Kənanı müdafiə eləyirsən. Mən Kənanı müdafiə eləmirəm. Amma bu iki insan evlənmək qərarına gəliblər. Bizim səhvimizdir ki, biz hər dəqiq onların münasibətlərinə qarışırıq. Evlənmək istəyirlər, qoy özləri öz qərarlarını sərbəst verməyi öyrənsinlər. Mənim səhvim bilirsiniz nədə oldu? Mənim səhvim onda oldu ki, anam Aydan o evə gəlin gedəcək deyəndə mən razı deyildim. Amma sonra mən neynədim? Razılaşdım. Fikirləşdim ki, belə daha yaxşı olar.
Aydan da bunu istəyir. Amma onlar bu işin məsuliyyətini düzgün anlamadılar. İlham, bura o söhbətləri həll eləmək yeri deyil. Bir daha deyirəm, mən Kənan tərəfini saxlamıram. Bax, səhər Aydan bizə gəlmişdi. Hər şey yaxşı idi, hər şey gözəl idi, xoşbəxt idilər. Hətta üzük taxma barəsində danışırdılar. Sonra Aydan ikinci dəfə gəlib, mənim xəbərim olmayıb. İnan mənə, əgər bilsəydim ki, gəlib bizə, heç bıraxmazdım. Tutub saxlayardım evdə. Görəsən, qutardı əməliyyat. Başa düşmədim. Deməli, Aydan ikinci dəfə gəlib sizə. Amma Kənan mənə başqa şey dedi. Hə, Aydan bizə ikinci dəfə gəlmişdi. Nədir, xəbərin yoxdur be? Yox. Kənan mənə dedi ki, səhər tezdən necə ayrılmışıq, ondan sonra Aydanı görməmişəm. Mən bayaqdan danışmıram. Sən nə istəyirsən, hə, Kənandan? Hı? Nə düşmüsən Kənanın üstə? Əl çək də ondan. Yaxşı, bəsdir. Hı? Orada yatan mənim qızımdır. Bunun səbəbkarı da sənin oğlundur. İndi mən Kənana təşəkkürlər bildirməliyəm. Elə danışır ki, elə bil ki, qızı almaq üçün gecə-gündüz onun qapısının qabağında yatmışıq. Kəmal, yaxşı bəsdir. Boş-boş danışırsan sən. Kəmal, gəl gedək burdan. Boş-boş danışan sənsən. Başa düşürük, qızım qəza keçirib. Hər halda Kənan durduğu yerdə heç nə eləməyib. Sənin qızında da az günah yoxdur. Mənim qızım haqqında belə danışma, eşitdin? Bəsdirin də. Erxan da cavab vermədi. Kemaldan da səs soraq çıxmır. Bəlkə heç xəbəri yoxdur. Əsrində Aydana görə yığışmışıq, burada dalaşasız deyə yox. Bir də mənim qızımın adını çəkmə, eşitdin? Xoşun gəlmirsə, bu söhbəti elə buradaca bağlayaq. Mən səndən heç qohum da olmaq istəyirəm. Şu da bəsdir. Elədir, mənim də sizə veriləsi qızım yoxdur. Amma oğlun elədiklərinə görə cavab verəcək. Bura bax, əgər Kənanın başından bir tükəski olsa, mən səni məhv eləyərəm. Mənim itiriləsi heç bir şeyim yoxdur. Kənan başı uca gəzəcək. Sən get qızımın dərdini çək. Bəsdir, bəsdir. Gedək Kənan. Gedək, gedək, gözləyək bilməsin. Yayım sponsoru Sopsan Boyaları.
söz vermişdim ki, hər şey yaxşı olacaq. Yaxamam, fikri deyim. Həsən apara verilməz. Mənə yaxşı xəbər ver, doktor. Nə desən eləyərəm sənə, amma yaxşı xəbər ver. Qorxmayın, əməliyyat yaxşı keçdi. Daxili qanaxmanı dəyəndirə bildik. Aydan xanım vəziyyəti indi daha yaxşıdır. Çox sağ olun, doktor, çox sağ olun. Borcumuzdur. Mən görə bilərəm qızımı. Hələ olmaz. Xəstə özünə gəlib palata keçəndən sonra görə bilərsiniz. Yaxşı, siz deyən olsun. Əsas odur ki, qızım yaxşıdır. Keçmiş olsun. Sağ olun. Görəsən, Kemal da oradadır. Yaxşı, bəs mənə niyə deməyib ora getdiyini? Kemal! Sən yenə məyə çalışırsan, hə? Mən istəyirəm ki, aradakı düşmənliyi məhv edeyim. Hər şey yaxşı olsun, sən səksinə. Hər şeyi məhv edirsən. Elə düşmən olmağımız yıxdı da bizim evimizi. Nə eləməliydim? Onun qarşısında durub susmalıydın? Hə, susmalıydın. Onun qızı bu dəqiqə əməliyyatdadır. Günahkar da sənin oğlundur, eşitdin? Nigar, neyinib mənim oğlum? Səhərdən susmursan, oğlun. Nə yaman daş ağrı olub düşmanımın başına mənim oğlumun? Elə sənin oğlun deyib də Aydanın xətirinə. Aydanın amma öz başına alınan danışan yoxdur. Atanın xəbəri var qızınla. Düşmüsüz mənim oğlumun üstünə. Ay gün bəsdir. Nə ay gün bəsdir? Susa elə bu günə qalmışıq da. Görmədin Elxan oğlum haqqında danışdığını. Ay qız, mən onun dərsini verdim. Sən niyə bu işlərə qarışırsan? Sən niyə bura gəlmişsən, hə? Sən burada nə işin var? Mən elə axşam səninlə evdə danışacağam. Niyə? O ilan Ülviyə sənə nəsə deyib, hə? Sən də inanmısan onun dediklərinə? Bəli. Özüm eşitmişəm hər şeyi. Sən Ülviyənin uşağını öldürmək istəmişsən. Utanmırsan? Kemal, bura o söhbətin yeri deyil. Sən heç bilirsən, o nə qələt eləyib? Bilirəm. Hə, bilirəm. Yoldaşınla elə danışma, onun günahı yoxdur. Necə yəni onun günahı yoxdur? Ülviyənin uşaq... Uşaq filan yoxdur. Mən bugün Ülviyəni evdən qovmuşam. İnandı ki, mənim günahım yoxdur. Gün ortada zəng elib ağzıma gələn dedin, heç mənə qulaq da asmadın. Mən başa düşmürəm, ey. Necə yəni, Ülviyənin uşağı yoxdur? Yoxdur da, uşaq filan yoxdur. Aldadıb bizə Kemal. Nigar, danış da buna, mənim heç bir günahım yoxdur. Mən heç vaxt yalan deməmişəm. Evdəki pullarda, qızıllarda, hamısında o ilan uğrayıb. Ay gün bəsdir.
Hər dəfə deyib yadıma salma, ürəyim partlayır mənim. Mən başa düşmürəm. Bəs anam necə inanıb buna? Həkimlər, analizlər. Aldadıb da, aldadıb. Hamımızı çox gözəl aldadıb. Ülviyə bu yalanı tək başına eləyə bilməzdi. Onun köməkçisi var, o da Lalədir. Lalə? Yenə Lalə. Ay qız, sən başa düşə bilmirsən, Lalənin belə iş eləməyə cəsarəti çatmaz. Siz mənə inanmırsınız, amma onlar bütün günü bir yerdə idilər, pıçıldaşırdılar. Lalə heç nə eləməyib. Hər şey günahkar Ülviyə olub. Eləsə onda Laləni evdən rədd eləmək lazımdır. Mən də deyirəm də, Nigar razılaşmır. Lalə günahkar deyil. Hər şey eləyən Ülviyədir. Ülviyəni də qovdum evdə, rahatlanım. Nə haq yerə? Gələ mənə gözləyəydim. Mən ona elə cəza verərdim ki, ağlı başına gələrdim. Allah versin onun cəzasını. Nəysə, Kemal. Gəl çıxaq yuxarı, əməliyyat bitər, sonra xəbərimiz olmaz. Mən çıxmaq istəmirəm. İlxanın sifətini görmək istəmirəm. Kemal, yaxşı da. Belə vaxtlarda gələ bir-birimizə yaxın olaq. Sən nə danırsın, Nigar? Nə yaxın? Görmədin onun elədiklərini? Kənanın yaxasından yapışmışdı. Mənim oğlumu tək görüb. Heç kəs mənim oğluma söz deyə bilməz. Kemal bəy, Gülnarə xanım üçün ev almışsan, hə? Adam bu qədər şərəfsiz olmaz, ey. Sən. Öz ailəsi onun bu evində qalır. Gedib bu sarışın üçün ev alır. Pus sənə, Kemal. Oturacaq mənə deyəsən çox yaraşır. Kemal bəy. Deyən görməyə. Mən görəsən bu sənədlə nə edə bilərəm? Nə işimə yaraya bilər görəsən bu? Əlbəttə ki, Elxan müəllim. Amma yox. Tutaq ki, Elxan bildi. Elxan nə edəcək? Daha yaxşı bir şey fikirləşmək lazımdır. Niyə uzağa gedirəm ki? Kənan bəy. Onsuz da səndən hayfımı çıxmaq istəyirdi. Bizim bu hörmətli Kənan bəyimiz biləndə ki, ailəsi orada burada qalır. Atası da gedib bu xanım üçün ev alıb, ürəyi partlayacaq, dəli olacaq. Havalanacaqsan Kənan. Görsən, boşuna oynatacaq. Yaxşı, nə qədər gələn olmayıb. Mən çıxım burada. Amma bunun bir nüsxəsi mənə lazım olacaq. Bir niyə? Hətta iki nüsxəsi. Sonra mənə lazım olacaq bu. Görüşərik.
Mən həmişə problemlərdən qaçmağa çalışmışam. Sənin isə qaçmağa yerin yoxdur. Boğuluram, ata. Hər şey boğazıma dolanıb. Qorxuram, gücüm çatmaz. Bir şey eləyəndə gərək yaxşı-yaxşı fikirləşəsən. Xüsusən də ailə məsələlərində. Bir məsələ var. Bu məsələdən həmişə mənim zəhləm gedib. Özü yıxılan ağlamaz. Mən özüm yıxılmadım, ata. Məni bu yola itələyən də, yıxan da sizsiz. Düz deyirsən, haqlısan. Bütün bu səhvlər bizə böyüklərimizdən miras qalır. Əvvəllər bizim evimiz qonaqlı qaralı idi. Amma sonra elə bil ki, nəsə baş verdi. Sanki bizə nəsə oldu. İndi bizim bircə düşmənimiz var. Həmin düşmənlə də biz bir süfrə arxasında oturmağa məcburuq. Hamısını anam elədi. Anamın günahlarıdır. Yayım sponsoru Sopsan boyaları. Evimizə o vaxtlar çox adam gələrdi. Bilirsən nəyə görə? Kimə görə? Atama görə. Anam həmişə məsafə saxlayırdı. İndi də çıxıb gedib, heç maraqlanmır ki, övladları neynir. Amma deyəndə də, Nigar deyir ki, siz eləmişsiniz. Neyse. De görüm, İlxan səndən nə istəyir? Nə məsələdir? Deyir ki, qoy aydan ayılsın, hər şeyi deyəcəm. Nəyi deyəcək ki? Aydan əməliyyatdan çıxdı. Hı? İndi reanimasiya aparacaqlar. Çox şükür. Sən özün necəsən? Heç bilmirəm. Çox fikirləşirəm. Gözümə yuxu da getmir. Şükür. Aydan da sağ salamat çıxdı əməliyyatda. Bəs indi necə olacaq? Bilmirəm ana, bilmirəm. Hər şey beynimdə qarışıb. Bir yanda Aydan, bir yanda düşmənlik, bir yanda da sən. Ona görə də susmaqdan başqa çarəmiz yoxdur. Yəni deyirsən, mən susmalıyam. Yəni deyirsən ki, Kənanın bu işləri cəzasız qalsın. Mən demirəm ki, cəzasız qalsın. Cəza versən, ikisinə də ver. Bu ikisinin də günahıdır. Amma onları bir-birindən ayırmaq cəza deyil. Sən böyüksən, yol göstərməlisən. İndi susub hər şeyə göz yummalıyıq. Heç kim heç nə bilməməlidir. Vəçina. Aydanla biraz mübahisə elədi. O da oturdu maşına çıxdı, getdi, saxlaya bilmədi. Mən inanmıram ki, bu yüngülvari mübahisə olsun. Nəsə ciddi bir məsələ olub ki, Aydan qəziyyə düşüb. Amma bunu İlxan bilirəm, mən bilmirəm. Yo, elə ciddi bir şey yoxdur. Problemin adı Lalədir. Bəlkə Aydan bizə gələndə
Laliyə nəsə deyib? Ayata, Laliyənin bura nadiyyatı. Hər şey dağıtırsa Laliyənin üstünü. Bilmək istəyirsənsə, problemin ən böyük elə Aydan özüdür. Mən də axırda getdim, dedim ona bir sənə var. Mən səni sevmirəm. Sən? Nə dedin? Düzünü dedim. Ata, mən Aydanı sevmirəm. Nə qədər olar, bezmişəm axı. Mən onunla evlənmək istəmirəm. Kənan, sənin başın xarabdır. Sən dəli olmuşsan. Hə də? Elxan ona görə səndən əl çəkmir də, yapışıb sənin yaxandan. Elxanın dərdi başqadır. Nədir onun dərdi? Ata, mən artıq heç kimi, heç nəyi başa salmayacaqam. Bilmək istəyirsən, ged Elxandan soruş, özü sənə hər şey başa salsın. Mən gedirəm. Dayan. Ara gedirsən. Nigar, şükür Allaha, Aydın əməliyyatdan çıxdı. Dəy, burada niyə qalırıq? Gedə evə. Hə, şükür. Qoy, Kemal gəlsin, yığışa bir yerdə gedək. Hə, Kemal da gəlsin, onunla evdə danışmalıyam. Nə olub, nə barədə? Əgər kiməsə deməsəm, ürəyim partlayacaq. Nə olub, bir nəsə narahatçılığım var? Ülviyənin bütün dediklərini eşitdin də. Hə, eşitdim. Görmədin nə dedi? Günləri hələ də o şirkətdə işləyir. Hə, nə olsun ki? Necə yəni olsun? Kemalın nəsə marağı var. Əvvəllərdə ondan tez-tez danışırdı. Sən indi bundan nə demək istəyirsən? Necə yəni nə demək istəyirsən? Kemalın nəsə marağı var ki, onun yanında saxlayır. Aygün, elə şey olar. Hı? Əgər elə şey olsaydı, biz çoxdan hiss edərdik. Mən hiss eləmişdim. O səndən vacib deyil ki. Özün bilirsən ki, mən evdə olanda danışa bilmirəm. Yox, yox. Mən lazım deyiləm. Nə fərqi var ki, sən yoxsa mən? Problem yoxdur. Yaxşı. Mən də. Sağ ol. Görüşərik. Kimlə danışırdın? Sən indi məni güdürsən? Təzə çıxdı bu. Telefonla danışma qulaq asırsan sən? Cavab ver, dedim kimlə danışırdın? Qadın idi danışdığın, hə? Sən nə danışırsan, başın xarab olur. Nə qız, nə qadın. Mənim işçimdir. Bəs niyə dedin ki, evdə danışa bilmirəm? Sənə nə? Hı? Bax, sənə nə? İmkan verdin ki, danışmağa? İndi də telefonla danışanda gəlib qulaq asırsan sən. Bir də belə şey görməyim. Deməli, iş yoldaşı Gülnarə imiş. Onu hələ dəqiqləşdirmək lazımdır. Nigar, niyə dəqiqləşdirir? Kemalın nəsə marağı var ki, onu yanında saxlayır. Kemal heç kimlə elə mülayim danışmazdı. Əvvəl kimi mən dedim, qışqırıb çıxıb getdi. Narahat olma, gedək mən özüm Kemal'a danışıram. Başa düşmədim, sən niyə danışırsan ki? Evə gedək, özüm danışacaq. Yaxşı, Aygün. Bax, elə indicə get Kemal'la danış. Hı? Onsuz da evdə vəziyyət gərgindir, sən də bir yandan Ülviyənin sözünə görə vəziyyəti gərginləşdirmə. Elə bir sevirsəni hər şey gərgin olanda. Yaxşı da biraz səbrin olsun, səhər açılsın, hamı sakitləşsin, sonra danış. Mən başa düşə bilmirəm. Ərim mənə xəyanət eləyir. Sən deyirsən ki, sabah danışarıq. Yaxşı, indi get danış. Get danış, gör Kemaldan nə cavab alırsan. Aygün, sənə nə qədər demək olar? Biraz səbrin olsun, biraz müdrikliyin olsun. Sakitləş də. Hı? Səhər açılsın, Kemal sakitləşsin, sonra danış onunla. Yaxşı? Ya da istəyirsən, mən özüm danışaram Kemalla. Alo,
Elxan, necə daydın? Əməliyyat qutardı? Hə, çıxdı. Çox şükür, gözün aydın. Çox sağ ol. Sən haradasan? Hələ şirkətdəsən? Yox, çıxmamışam şirkətdən. Sənin yanına gəlmək istəyirəm. Onsuz da anamın da vəziyyəti pisdir. Yaxşı. Ora gəlib qarşılaşsaq heç yaxşı çıxmaz. Yaxşısı budur, şirkətdə görüşərik. Yaxşı. Gecən xeyirə qalsın. Yuxarıda gözləyirik. Hə, başımız söhbətə qarışmışdı. Nə oldu, qızı əməliyyat elədilər? Hə, şükür, əməliyyatı bitdi. Reanimasiya yerləşdiriblər. Görək də birazdan ayılacaq. Lap yaxşı. Onda biz gedək. Burada qalmağımızın mənası yoxdur. Musta yuxarı qalxıb Elxanı görsəm əsəbləşəcəm. Gedək, sabah gələrik. Getməyinə gedək Kəmal, amma sonra xanımı görə bilmədi axı. Neyin işsən, sabah gəlib görərsən. Atam düz deyir, sabah gəlib görərsiniz. İndi siz gedin, mən buradaydım. Yox, olmaz elə. Evə gedin. Ana, mən balaca uşaq deyiləm. Uşaq deyirsən, amma uşaq kimi hərəkət edirsən. Səni burada Elxanın yanında tək qoya bilmərik. Neyə necə Elxan mənə? Siz narahat olmayın, Elxan mənə hissə edə bilməz. Qalmağına qalır, amma Aydan monosta bugün danışa bilməyəcəksən. Bibi, mən gözləyəcəm. Sabah üçün belə qalmayacaq ki, ayılacaq da. Ayılmağına ayılacaq, amma Kənan, bura söhbət eləmək yeri deyil. Səhər açılsın, hamı sakitləşsin, sonra danış, yaxşı? Gəl, gedək. Mən səni İlxanın yanında tək qoya bilmərəm. Dedim axı, narahat olmayın, gedin. Doktor, necədir qızım? Ayıldı? Xeyr, hələ ayılmayın. Amma narahat olmayın. 1-2 saatin içində ayılacaq. Vəziyyətə də daha yaxşıdır. Mən qızımı görə bilərəm. 5 dəqiqə. Çox olmaz. Çox sağ ol. Yəqin ki, xəbəriniz var olanlardan. Sona xanım, mən burada Aydandan yaxşı xəbər gözləmək üçün dayanmamışam. Mən onun ayılmağını gözləyirəm. O mənə cavab verəcək.
Yayım sponsoru Sopsan Boyaları.